Dünya Turizm Günü və Azərbaycanda Turizm İşçiləri Günü peşə bayramı ilə əlaqədar tədbir keçirilib. Tədbirdə çıxış edən Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev turizmin ölkəmizdəki sürətli inkişafından danışıb. Bu inkişafın Azərbaycan üçün böyük əhəmiyyət daşıdığını söyləyən nazir son illər bu istiqamətdə görülən işlərdən, qəbul olunan dövlət proqramlarından, imzalanan fərman və sərəncamlardan, bu sahədə reallaşan layihələrdən danışdı. Nazir dedi ki, bugün turizm ölkənin ən gəlirli sahələrindən hesab olunur, əminliklə deyə bilərik ki, bu sahə birbaşa Prezident İlham Əliyevin diqqətindədir. Təsadüfü deyil ki, ölkəmizin turizm sənayesində 46 min insan çalışır. Bu əməkdaşlar Azərbaycanın turizm sənayesinə öz layiqli töhfələrini verirlər. Son zamanlar Azərbaycana gələn əcnəbilərin sayında artım müşahidə olunur. Bugün Bakıda müxtəlif dövlətləri təmsil edən turistlərin mövcudluğu ölkəmizə turist axınından xəbər verir. Azərbaycan stabil ölkədir, qonaqpərvər ölkədir. Burada turistlərin yaşaması üçün hər bir şərait mövcuddur. 2016-cı ildə ölkəmizə 2 milyon 248 min turist gəlib. Keçən ilin 8 ayına nisbətən bu il 1 milyon 818 min çox qonaq qəbul etmişik. İlk 7 ayda bank əməliyyatları 97% artaraq 703 milyondan çox olub. Bu da ötən ilə nisbətdə 2 dəfə artım deməkdir, deyə Əbülfəz Qarayev vurğuladı. Nazir qeyd etdi ki, bu ilin 8 ayında xarici turistlər ölkəmizdə 1 milyon 300 min manat vəsait xərcləyib. Yerli turistlərimizin 8 ayda xarici ölkələrdə xərclədiyi məbləğ isə 1 milyon 200 min olub. Sonra Prezidentin müvafiq sərəncamı əsasında Azərbaycanda turizm sahəsində səmərəli fəaliyyətlərinə görə təltif edilən bir qrup turizm sənayesi işçilərinə medallar təqdim edildi. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu, Əfqan Poladlı, Azərtac.